ilin sonuna kimi məktəblərdə adambaşı maliyyələşmə sisteminə keçid planlaşdırılır. Bu sözləri Elm və Təhsil Naziri Emin Əmrullayev 7-ci ADA 2024 Beynəlxalq Təhsil Konfransında çıxışı zamanı deyib. Nazir bildirib ki, bu bir neçə məktəbdə pilot kimi həyata keçiriləcək. Sınaq uğurlu olsa inkişaf üçün cəbhə yaranacaq. Bununla da məktəb muxtariyyəti və müəllimlər tərəfindən idarə olunması üçün yaxşı zəmin yaranacaq.